Bugün gurur günümüz olan 20 yanvar hadisəsindən 31 il ötür. 1990-cı il yanvarın 19-undan 20-sinə keçən gecə Sovet İttifaqı Komünist Partiyası Mərkəzi Komitəsinin baş katibi Mikhail Qorbaçovun əmri ilə SSRİ Müdafiə Nazirliyi, Dövlət Təhlükəsizlik Komitəsi və Daxili İşlər Nazirliyinin qoşun hissələri Bakıya və Azərbaycanın bir neçə rayonuna yer edilib. Dinç əhali ağır texnikadan və müxtəlif tipli silahlardan atəşə tutularaq kütləvi qətlə yetirilib. Nəticədə Bakıda və ətraf rayonlarda 131 nəfər öldürülüb, 744 nəfər yaralanıb. Həlak olanların arasında qadınlar, uşaqlar və qocalar, həmçinin təcili yardım işçiləri və milis nəfərləri də olub. Sovet qoşunları tərəfindən Bakıda törədilən hadisə və qanla yazılan müstəqillik tariximiz barədə müzakirələrimizi studiyamızın qonağı, AMEA-nın müxbir üzvü, tarixçi alim Musa Qasımlı ilə davam etdirəcək. Xoş gəlmişsiniz Musa müəllim. Xoş gördük. Musa müəllim, 1990-cı ilə qədər həm Azərbaycanda, həm də Sovet İttifaqında artıq bir sıra siyasi proseslər gedirdi və Sovet İttifaqının dayaqları artıq laxlamışdı. Deyə bilərik mi, 20 yanvar hadisəsi Sovet İttifaqının dağılmasını sürətləndirdi? İlk növbədə dəvət üçün sizə televiziyanın rəhbərliyinə öz minnətdarlığımı bildirirəm. Allah bütün şəhidlərimizi, o cümlədən 20 yanvar şəhidlərimizi rəhmət eləsin. Onlar heç zaman ölməzlər, əbədi olaraq yaşayacaqlar. Dövlətimiz və millətimiz yaşadıqca əbədiyyən yaşayacaq. Onlar da bizim qəlbimizdə, millətimizin qəlbində olacaqlar və daim xatırlanacaqlar. Siz tamamilə doğru dediniz. 20 yanvar hadisəsi SSRİ-nin sonunun başlanğıcını qoydu. Dağılmasının təməlini qoydu. Nə üçün? Saatlarla təhlil eləmək olar, amma tezis olaraq söyləyib. SSRİ güc baxımından ordunun üzərində dururdu. Ordu ölkəni xarici hərbi müdaxilədən qorumalı idi, mühafizə etməli idi. Amma Sovet ordusu Azərbaycanın paytaxtı Bakıya girdi, dinc əliyalın silahsız insanları, dinc və əliyalın silahsız insanları gülləbaran elədi. Ordu ölkə daxilində, buna qədər də Tiflisdə və Vilnüsdə bu hadisələri eləmişdi. Bakıda bunu törətdi. Və beləliklə orduya olan inam sarsıldı. 20 yanvar hadisəsindən sonra Azərbaycan xalqının davranışı SSRİ-nin dağılmasının əsasını qoydu. Bir davranış nə idi? SSRİ iqtisadi baxımdan planlı sosialist təsərrüfatına əsaslanırdı. Elə qurulmuşdu ki, hamısı bir-biri ilə bağlı idi. Fabriklər, zavodlar, təsərrüfat sistemi. Azərbaycan xalqı 40 gün şəhidlərin ruhuna ehtiram olaraq çalışmadı. Fabrik, zavodlar işləmədi. Beləliklə, bir-biri ilə iqtisadi baxımdan sıx bağlı olan təsərrüfat sistemi dağılmağa başladı. Yəni, Bakıda hazırlanan cihazın bir hissəsi o dövrdə ölkənin başqa şəhərlərinə gedirdi, göndərilirdi. Beləliklə, bütün sistem dağılmağa başladı. SSRİ dayanırdı ideoloji baxımdan Komünist Partiyasına. Ta mərkəzdən tutmuş, ən ucqar dağ kəndindəki bir kolxoza qədər Komünist Partiyasının özəkləri var idi, təşkilatları var idi. 20 yanvar hadisəsinə əmri verən, onu törədən, siz tamamilə doğru söylədiniz, Komünist Partiyası Mərkəzi Komitəsinin baş katibi Qorbaçov idi. Onun əli Azərbaycan xalqının qanına batmışdı. Bu qanın tökülməsində Qorbaçov göstərişi o vermişdi. Və beləliklə, insanlar Komünist Partiyası biletindən imtina etdilər, onu tulladılar və nəticədə ideoloji əsası da sarsıldı. 20 yanvardan sonra Azərbaycan xalqı öz yolunu qəti müəyyənləşdirdi. Bir mənalı olaraq bildik ki, onun yolu müstəqillikdədir, müstəqil dövlət olmalıdır, güclü dövlət qurmalıdır və öz problemini həll eləməlidir. Həmin problem nə idi? Ermənistanın əsasız ərazi iddiaları nəticəsində yaranmış Dağlıq Qarabağ münaqişəsi idi. Yəni, bu SSRİ-nin dağılmasını
təməlini təşkil elədi. Xalq bir mənalı olaraq qəti qərara gəldi ki, onun yolu müstəqillikdədir, mərkəzlə yolu bir ola bilməz. Və tamamilə 20 yanvar hadisəsi yeni bir səhifəni ortaya qoydu. Musa mənim Sovet qoşunlarının Bakıya yeridilməsində SSR-nin əsas məqsədi, SSR rəhbərliyinin əsas məqsədi nə idi? Bir neçə məsələyə xüsusi diqqət yetirmək istəyirəm. Həmin dövrdəki şəraitə diqqət yetirək. Azərbaycan xalqının bir tələbi var idi. Ermənistanın əsasız ərazi iddiaları dayandırılsın. Azərbaycanlıların hüquqları qorunsun. Ermənistandan, tarixi dədə-baba torpaqlarımızdan insanlar vəhşicəsinə qovulurdular, gəlmişdilər. Heç bir şeyləri yox idi. Xalq başqa bir şey tələb eləmirdi. Həm Respublika rəhbərliyi, həm də Sovet rəhbərliyi bu işləri görməliydi, amma görmürdü. Və belə bir şəraitdə Sovet rəhbərliyinin başlıca məqsədi bu prosesləri boğmaq, Azərbaycanı əzmək və ondan qabaq da bir neçə təxribatlar törədildi. Bu da bilinməsi vacibdir. Çünki indiki gənclərimiz həm də tarixdən bir ibrət almalıdırlar. Yəni biz görməliyik ki, nələr baş verib və hansı işlər olub. Birinci, Azərbaycan televiziyasının enerji bloku partladıldı. O enerji blokunun partladılmasında məqsəd nə idi? Ordu Bakıya girəndə törətdiyi qırğınlardan insanlar məlumat ala bilməsinlər. Həmin dövrdə, mən bəzi rəqəmləri deyirəm, təqribən 24 min nəfər Sovet əskəri var idi, Bakıya yeridilmişdi, 24 min. İkinci səbəb nə idi, məqsəd nə idi? Ondan ibarət idi ki, ordu Bakıya girəndən sonra televiziya ilə canlı efirdə birbaşa əhaliyə müraciət ola bilərdi. Əhali tamamilə ayağa qalxa bilərdi. Bu da mərkəz üçün arzu olunmaz nəticələrə gətirib çıxarda bilərdi. Və Sovet dövləti bəzi bəhanələr də eləmişdi. Siz çox gözəl vurguladınız və xüsusi qeyd elədiniz. Dövlət təhlükəsizlik komitəsinin fəaliyyəti. İki məsələni mən burada vurgulamaq istəyirəm. Onun biri, o vaxt mitinglərə İran İslam Respublikasının bayrağının göndərilməsi idi. O, Azərbaycan Komünist Partiyası Mərkəzi Komitəsində tapşırığı ilə xüsusi xidmət orqanları hazırlayıb, aparırdılar. Hərəkatı başqa xarakter verməkdən ötürü. Gələcəkdə İslam fundamentalizmi yarlığı yapışdırmaqdan ötürü. Və digər təxribatlar da var idi. Yəni, Bakıda baş verənlərdə Sovet rəhbəri Qarbaçovun təqsiri var, o cinayətkardır, onun əli Azərbaycan xalqının qanına batıb və o dövrdə bütün nazirlər, güc nazirləri hamısı Bakıya gəlmişdi. Və oradan da bizim, sizin söylədiniz, yenə bir neçə məsələni vurgulamaq istəyirəm, bu da bizim tariximizi bilməyimiz üçün vacibdir, davranış məsələsi. Çətin anda necə davranmalıdır? 20 yanvardan sonra Azərbaycan rəhbəri Əbdürrəhman Vəzirov qaçdı, getdi. Yəni, rəhbər xalqın yanında olmalıydı, olmadı. Eyni zamanda qeyri-formallarda xalqın yanında olmalıydılar, olmadılar. Xalqın yanında həmin vaxt olan, Moskvada sərt nəzarət altında yaşayan və heç bir vəzifəsi olmayan ümummilli lider Heydər Əliyev oldu. Özünün ailəsi ilə birlikdə gəldi, daimi nümayəndəliyə bəyanat verdi və bu sadəcə bəyanat, mətbuat konferansı deyildi. Onun böyük tarixi əhəmiyyəti var idi. Nədən ibarət idi? Azərbaycanda televiziya və radio işləmirdi. İnformasiya blokadasında idi Azərbaycan. Heydər Əliyev Azərbaycan tarixinin ən görkəmli dövlət siyasi xadimi idi Sovet dövründə, ən yüksək vəzifələrdə işləmişdi. Onun hər bir kəlməsinə dünyada qulaq asırdılar, dinləyirdilər və o həm Azərbaycan xalqının tarixində bir dönüş anı oldu və özünü Azərbaycan xalqının yanında göstərdi və sonraki dövrlərdə də həm Naxçıvanda Ali Məclisin sədri olanda bunu 20 yanvar hadisəsini faciə kimi qiymətləndirildi. 94-cü ildə
Gülendar Heydar Aliyevin təşəbbüsüyle yine bu mesele Milli Məclisdə müzakirə olundu, Muxalq Hüzün Günü elan edildi ve təşəbbüs irəli sürdü, abidə qoysun. Abidə ilə bağlı bir məsələyə deyim, bu da sırf mövzumuzla bağlıdır. Mövzumuzdan qətiyyən kənara çıxmaq istəmərəm. Bilirsiniz ki, 20 yanvar şəhidləri 18-ci ilin Mart soyqırım qurbanlarının dəfn olunduğu yerdə dəfn olub. Onların sümükləri bir-birinə qarışıb. O vaxt Zivər bəy Əhməd Bəyov bir layihə hazırlamışdı. Cumhuriyyət hökuməti soyqırım qurbanları için abidə ucaldılsın. Cumhuriyyət hökumətinin vaxtı olmadı onu etməyə. Ulu Öndər Heydər Əliyev 98-ci ilin avqustunda həmin abidəni açdı 20 yanvar şəhidlərinə. Yəni 18-ci ilin Mart soyqırımı qurbanlarının da eyni zamanda xatirəsinə ucaldılan bir abidədir. Və təbii ki, Sovet sistemi öz istəyinə çata bilmədi. Azərbaycan xalqının iradəsi həm Sovet ordusundan güclü oldu, üstün oldu, həm də bütün digər orqanlarından üstün oldu və Azərbaycan xalqı müstəqillik yolunu götürdü. Musa müəllim, həmin gün niyə məhz Azərbaycanın paytaxtı Bakı seçilmişdi? Bilirsiniz, biz elə bir coğrafiyada yerləşirik ki, bu şərqdən qərbin, şimalına, cənubun çox həssas bir nöqtədir və əslində Avrasiyanın ürəyi hesab olunur, ürəyə gedən yoldur. Və Sovet rəhbərliyi belə hesab eləyirdi ki, Azərbaycanı cəzalandırmaq lazımdır. Və burada bir xüsusu da qeyd eləmək istəyirəm ki, yəni bu siyasi büronun arxiv iclaslarının stenoqramlarında da var. Onlar belə hesab eləyirdilər ki, SSR-dən qopmalar ola bilər. Çünki Qarbaçovun aşkarlıq, yenidən qurma, demokratikləşdirmə siyasəti iflasa uğramışdı. Özünə bəraət qazandırmaqdan ötürü yerlərdə günahkarlar axtarırdı və bütün işini zor gücünə artıq tətbiq eləmək istəyirdi. Və Azərbaycanı cəzalandırmaq istəyirdi və təxribatlar törədilirdi. Mən tam əminliklə söyləyirəm. Həm Sumqayıt hadisəsi 1988-ci ilin fevralında o təxribatı idi. Orada tam Azərbaycan xalqına təxribatı idi. Eyni zamanda Bakıda törədilənlər Azərbaycan xalqının iradəsini qırmaq idi. Amma o iradəni qırmaq mümkün olmadı. Azərbaycanlılar sonraki hadisələr göstərdi ki, hər şeydən güclüdürlər. Öz niyyətlərinə doğru hərəkət elədilər və müstəqil dövlətlərini qurdular. 20 yanvar hadisəsi müstəqilliyimizi sürətləndirdi. Siz bu fikirlə razısınız? Əlbəttə, tamamilə. Baxın, bizim 80-ci illərin sonundan etibarən ölkədə gedən proseslər, insanların istəkləri, hamısı nə ilə bağlı idi? Azərbaycan xalqı istəyirdi ki, mərkəz onun hüquqlarını qorusun. Konstitusiya ilə də bunu mərkəz qorumalı idi. Yəni, bir respublika digərinə iddia irəli sürür, əsassız iddia. Vətəndaşları qovur, tarixi torpaqlarından özdə heç bir şey götürmürlər. Evsiz, eşiksiz, əşyasız, heç bir şeysiz canlarını götürüb qaçırlar. Və belə bir şəraitdə, əgər mərkəz bunu qorumurdusa, Azərbaycan xalqının yolu ancaq müstəqillik ola bilərdi. 20 yanvar şəhidlərinin müqəddəs qanlarının üzərində bizim dövlət müstəqilliyimizin bərpası həyata keçirildi. Ona görə o tamamilə yeni bir mərhələ açdı. Bizim müstəqilliyə gedən yolumuzun əsasını qoydu. Ki, necə olmaq olar? Təkcə düşüncə ilə, yazı ilə deyil, eyni zamanda öz müqəddəs qanlarını qurban verməklə getdilər və bir şey də mən xüsusi vurğulayım burada, bu da vacibdir. Biz 31 il keçir 20 yanvardan. Hər il 20 yanvar günü şəhidlər xiyabanına gedəndə biz sanki baş aşağı getmişdik. Sanki şəhidlərimiz qarşısında özümüzü həmişə günahkar hesab eləmişdik. Amma bu ilk tamamilə fərqli bir şəraitdir. Mən dünən də bu gün də şəhidlər xiyabanında oldum.
insanlarımız gururla gedirlər. Çünki bizim torpaqlarımız azad olub. Şəhidlərimiz, tək 20 yanvar şəhidləri deyil. Ondan sonraki şəhidlərimiz də. Nə istəyirdilərsə, onların istəkləri bugün gerçəkləşir. Həyata keçirildi. Deməli, qanla yazıldı bizim müstəqillik tariximiz. Yəni, qurbanlar verdik. Daha asan yolla biz müstəqillik əldə edə bilərdik. Bilirsiniz, bu sual o qədər dərindir ki, onun cavabından saatlarla danışmaq olar. O mümkün ola bilərdi, amma tarixdə bilirsiniz ki, əgər yoxdur. Yəni, tarixdə artıq nə varsa, nə baş verirsə, odur. Onu təhlil eləyərlər. O təhlil də müxtəlif yönlərdən ola bilər, amma fakt faktlığında qalır. Yəni, fakt odur ki, bugün 20 yanvar olub, 31-ci il dönümünü biz keçirdirik. Təbiidir ki, fərqli ola bilərdi. O fərqli nə idi? Yenə deyirəm, artıq bu tarix deyil. Əgər Ermənistan kimi bir qonşumuz olmasaydı, Ermənistanın o davranışları olmasaydı, Azərbaycanlılar qovulmasaydı, ərazi iddiaları irəli sürülməsaydı, Sovet rəhbərliyi ədalətli mövqə tutsaydı, mən hələ ədaləti bir kənara qoymadan SSRİ Konstitusiyasının, yəni yazılan rəsmi sənədləri əsas götürüb Sovet rəhbərliyi Azərbaycan xalqının hüquqlarını müdafiə eləsəydi və təbiidir ki, olmazdı. Azərbaycan rəhbərliyi güclü olsaydı, olmazdı. Amma o dövrün Azərbaycan rəhbərliyi kosmopolit ruhlu idi və 20 yanvardan sonra, bilirsiniz, Əbdürrəhman Vəzirov qaçdı, çıxdı, getdi. Və xalqla hakimiyyət arasında birlik olsaydı, olmazdı. Ona görə mənim inandığım bir tarixçi olaraq nədir? Bizim millətin güclü dövləti olmalıdır. Çünki güclü dövlət bütün məsələləri həll etməyə qadirdir. Çünki güclü dövlət bütün millətin dövlətidir. Milləti toparlayır bir yerə, irəli aparır, inkişaf etdirir. Ona görə təbiidir ki, çoxlu amillər, çoxlu şərtlər var sizin sualınızla bağlı. Mən düşünürəm ki, artıq 20 yanvar olub və bu təkcə faciə günü, hüzün günü deyil. Eyni zamanda qürur günüdür. Bizim üçün şərəfli səhifələrimizdən biridir. Şəhidlər həmişə yaşayacaqlar. Məhz onların qanları ilə o torpaq vətənə çevrilib, bizim üçün vətən olub. Yoxsa şəhid qanı ilə vətən torpağı suvarılmasa, o vətən olmaz ki. Ona görə siz tamamilə doğru deyirsiniz. Bizim əgər normal bir şərait olsaydı, o qanlar da axıdılmaya bilərdi və buradan bizim çıxartdığımız ən başlıca ibrət dərsi ondan ibarətdir ki, bir də bunu təkrar olur bəlkə də, bizim dövlətimiz həmişə güclü olmalıdır. Güclü olmasaydı, biz bugün də bir çox məsələləri həll eləyə bilməzdik. Yəni, tarix də bunu deyir. Yəni, bu tarixdən bizim, yəni 31 illik artıq bir tarixdir. İnsan ömrü üçün böyük tarixdir, amma bütövlükdə geniş mənada tarixlə götürsək, çox 31 il az bir müddətdir. Amma çıxardığımız nəticə odur ki, millət daim millətsevər hakimiyyətin yanında olmalıdır. Dövlət güclü olmalıdır. Dövlətin güclü olması digər problemlərin həllinə kömək eləyir. Musa mənim, bayaq qeyd elədiniz ki, SSRİ Mərkəzi Komitəsinin baş katibi Mixail Qarbaçovun Əli Azərbaycan xalqının qanına batıb və 20 yanvar hadisələrinin törədilməsinə əsas günahkar məhz Mixail Qarbaçov olub. Bu vaxta kimi Mixail Qarbaçovun cinayət məsuliyyətinə cəlb olunması ilə bağlı hər hansı bir addımlar atılıbmı? Nəyə görə bax bu vaxta kimi? Bilirsiniz, bir neçə məsələni dəqiq təhlil eləyək. Bayaq söylədim, 20 yanvar hadisəsinə ilk dəfə olaraq qiyməti Ulu Öndər Heydər Əliyev verdi. Moskvada bildirdi ki, o anti-insanidir və törədənləri ittiham elədi. Törədənlər kim idi? SSRİ rəhbərliyi idi. Çünki ordu heç bir zaman Qarbaçovun əmri olmadan
hareket edebilmezdi. Bu mümkün değil. Yani o Ali Başkomandan idi. Ölkənin silahlı qüvvələrinin Ali Başkomandan idi. Deməli birinci bu hadisələrdə günahkar, cinayətkar Qorbaçovdur. İkinci dəfə Heydər Əliyev Naxçıvanda ona qiymət verdi. Onun təşəbbüsü ilə o sənət hazırlandı. 94-cü ildə Milli Məclisdə bu məsələ müzakirə olunanda orada bütün günahkarların adları sadalandı və Qorbaçovun da adı orada çəkilir. Amma sonra eseri dağıldı. Tamamilə fərqli istiqamətlərə gedildi. Amma mən hesab edirəm ki, o insanlar Azərbaycanda, Bakıda və təbii ki, Lənkəranda, Neftçalada günahsız insanları öldürməklə eyni zamanda insanlığa qarşı ağır cinayətlər törətdilər. Və bu cinayətlərin bütün yükü onların vicdanlarının üzərində dayanır. İndi artıq çoxları ölüblər, dünyalarını dəyişiblər. Qorbaçov qalır, bir neçə nəfər qalır o işlərin iştirakçıları olanlar. Amma bunlara artıq siyasi qiymət verilib, özü də ən düzgün siyasi qiymət verilib 94-cü il qərarı ilə. Və ən başlıcası nədən ibarətdir? Ən başlıcası ondan ibarətdir ki, bu məsələdə Azərbaycan xalqının iradəsi qalib gəldi. Yəni, Azərbaycan xalqı göstərdi ki, onu silah gücünə məhv eləmək mümkün deyil. Azərbaycanlılar qətlə yetirildilər, öldürüldülər. Amma sonrakı proseslər göstərdi ki, Azərbaycan xalqının iradəsini yenmək olmaz. Azərbaycan xalqı öz hədəflərinə çatır və mənə elə gəlir ki, bu ən böyük zərbədir. Həm Qorbaçova, həm o əmri verənlərə, onun icraçılarına və ikinci bir tərəfdən orada ordunun cərgələrinə, Stavropol, Krasnodar, Rostovdan da uzun saçlılar səfərbər edilmişdi. Bəzi kitablarda da yazılır ki, sanki Qorbaçov qisas almaqdan ötürü onları dəvət eləmişdi. Onların dəvət, o səfərbər edilənlərin içərisində ermənilər də var idi. Deyir ki, sanki qisas almaqdan ötürü onları səfərbər eləyib Bakıya yollamışdı və Bakıda da amansızlıqla, yəni nəyi görürsünüz, görürdülərsə atəş açırdılar, öldürürdülər. Ona görə ən böyük cinayəti onlar törətdilər. Cəzasız qalıblar, amma çünki artıq Azərbaycan özü müstəqil bir, ayrıca bir dövlətdir. O şəxslər ayrı ölkənin vətəndaşlarıdır. Amma hər halda onların vicdanı heç bir zaman təmiz olmayacaq. Çünki günahsız insanların qanına onların əlləri batıb. Təşəkkür edirəm, Musa. Sağ olun. Çox sağ olun. Qonağımız AMEA-nın müxbir üzvü, tarixçi alim Musa Qasımlı idi. Biz 1990-cı il 20 yanvarda Sovet qoşunları tərəfindən Bakıda törədilən hadisə və qanla yazılan müstəqillik tariximizdən danışırdıq. Görüşənə dək.